var Life'da bu həftə? Hörmətsizlik görən yerdən öz cavabımı dedim. Ağızlarına, ağıllarına gələn təhqiri yazırlar. Görsün ki, mən onu necə yerinə otuzdura bilərim. Seviləndə belə güllər yox idi. Gözün əmli dayanma, belə qəmli dayanma. Əmək könül bağladım, dərdimi çox bilmirim. Onun barəsində danışanda həmişə belə kövrərəm. Ay, Elza belə oturdu. Elza belə oturdu. Nə baş verir? Kim daha cəsursa, o da qalib gələcək.